Hamıya salam aleykum dostlar, sizin Fuad Naxçıvan Anski kanalına hoş gelmişsiniz. Bugünkü videomda biraz səviyyəsizdən danışacağım, bile ağzıma açtığı bile. 3-4 dəfə sənə üzv edim deyəsən buradan, sənə səslənən Məhəmməd yazar. Instagramda da bəzi gizli şeylər yazmışsan, yəni burada demək istəmirəm. Ay get özvə hörmət qoy, o nə replər deyəsən, ara bir skriplər gətirmişsən Azərbaycan, özvə hörmət qoy, kişi. Səviyyəsiz bambalı videolar çəkmə kişi. O nə video, de ala TikTok'u dağıdıq boşananlar, TikTok'u dağıdıq boşananlar. Söhbət bundan getmir, söhbət bundan getmir, sən bəzi səndən də şeyim olub, yəni aramızda biraz qalma-qal olub, dedim indi sən düzələrsən də yəqin, görürüm sən düzələn, oxşanmırsan. Yalanın Instagramda gizli şeylər yazsan, ağıllı ol, bildin ala, Məhəmməd yazar. Səviyyəsiz bambalı videolar çəkmə, səviyyəsiz bambalı replər çəkmə, sənə səslərimə kişi ağıllı ol, bildin, kişiliyim varsa bu videoya baxırsansa, gələrsən məndən söhbətə, bildin ala, get ağıllı ol, bilir. Mənim beynimi söndürmə, bildin ala. Səviyyəsiz replər yazırsan, nə bilim, ona şey edirsən, buna şey edirsən. Sənin məqsədin nədir kişi, özünə hörmət qoy. Özünə hörmət qoy, kişi, sənə səslənirəm. Eşşək boyu uşaq, sənə özünə hörmət qoy. Ağıllı ol, bu sənə Allahın dostu minəm. Bildin Allah, ağıllı ol deyirəm sənə. Sənə elə məhv eləyirəm, sənə heç kim tanımaz, bildin? Bu video baxırsan sənə, mənə yazarsan daqiqdə. Sənə görə neyəcəm? Sənə Instagramda bir kişi yazdı, mənə bir kişi yazdı, gördüm deyəyim uşaqlıqda başa düşəcək, düzələcək. Gördüm yoxsa sən düzələrən oxşanmırsan, sən çox qatırlayırsan. Bildin Allah, ağıllı ol, sənə səslənirəm, Məhəmməd yazar. Mən beynimi söndürmə belə gizli replərdə gətirmə Azərbaycana. Yəni səviyyəsiz replər gətir, Məhəmməd yazar. Mən Məhəmməd yazar 2021. Ay sən kimsən ki 2021 sən, nə bilim 2020 sən, 1999 sən kimsən ala? Söhbət yenə deyirəm, bundan getmir söhbət. Sən mənə yazdıqlarına gedir, mənə yazdıqlarını demirəm burada. Eşkəb boyu düşəksən ağıllı ol, sən dağıdarım, bildin ola. Bu video baxırsan sağa, gələrsən yanıma, daqiqdə yazarsan cavab verəcəm sənə. Gör sən neyəcəm, özvə hörmət qoy, özvə. Özvə hörmət qoy, eşkəb boyu düşəksən, ən azı bir 20-25 yaşı var ala səni. Amma Allahdan başqa heç kimlə qorxmuyor, tam sən dağıdarım, bildin ola. Sən 2 dəqiqədə məhv edirəm. Sən ağıllı ol, çaşma, bildin? Gizli replərdə az yaz, TikTokda, nə bilim, orada, Instagramda, burada, YouTubeda. Ay özünə hörmət qoy, eşşək boyu uşaqsan, bığından utan ala, eşşək boyu uşaqsan. Məncə gözəl bir video oldu, aşağıdan çıxan Instagrama takip atırsınız, videomu bəyənirsiniz, like edirsiniz və kanalıma da abunə olmağı unutmayın, bomba videolarla qarşınızda olur.